Paytaxtda illərdir həll olunmayan problemlərdən biri küçə və prospektlərdə səkilərin zəbt olunmasıdır. Sanki piyadalar üçün nəzərdə tutulmuş səkilər ticarət, iaşə, obyekt sahiblərinə icarəyə verilib. Aidiyyatı qurumlar deyirlər ki, problemin həll olunması üçün mütəmadi olaraq tədbirlər görülür, ancaq görünən kəndə nə bələdçi. Şəhərimizin estetik görünüşünə xələl gətirənlərə kimlər və hansı qurumlar göz yumur? Ətraflı Rəşad Vəkilovunun süjetindən izləyək. Səkilər insanlar üçün, gəziş üçün, əlbəttə ki, səkilər bekar olmalıdır, boş olmalıdır. Ancaq vəziyyət necə? Vəziyyət biraz ürək açan deyil. Əgər piyadanın avtomobil yoluna çıxması təhlükəli və qanun pozuntusu sayılırsa, avtomobillər və ticarət obyektləri tərəfindən piyadalar üçün nəzərdə tutulan səkilərin zəbt olunması da arzu olunmaz bir haldır. Son illər, əsasən paytaxtdan mərkəz prospektləri və ya küçələrin səkilərində hərəkət etmə insan həyatı üçün təhlükəli hal alıb. Əvvəllər səkilərin avtomobil tərəfindən zəbt olunmasına nadir hallarda təsadüf olunursa, indi əsasən ticarət obyektlərinin ətrafında piyadalar üçün nəzərdə tutulan yolların müsadirə olunması adi hal alıb. Qanunla qadağandır. Həm də buna görə 100 manatdan 3000 manata qədər cərimə də nəzərdə tutulub. Ancaq paytaxtda səkilərin bu formada ticarət və yaşayış obyektləri tərəfindən zəbt edilməsi piyadaların səkilərlə deyil, avtomobil yolu ilə hərəkət etməsinə məcbur edir. Bu isə həm sürücülərin, həm də piyadaların həyatını təhlükə atmış olur. Kim üçün nəzər? Piyadalar üçün, bəli. Niyə bu formada zəbt olunur? Müşahidə edirsiniz, piyadalar keçə bilir. Müşahidə edirik, bəli. Paytaxtın bəzi ərazilərində piyadalar üçün nəzərdə tutulmuş səkilər qeyri-qanuni olaraq zəbt edilib. Belə vəziyyət daha çox insanların sıx hərəkət etdiyi yerlərdə və metro ətrafı ərazilərdə müşahidə olunur. Bu səkiyə çıxmadan satışı həyata keçirmək mümkündür? Yox. Bilirsiniz axı, olmaz bu piyadaların hərəkətinə mane olur. Olmaz, eləyərik. Biz nədir qanun, qanuna rəyat eləməyə hazırıq. Bəs qanunvericiliyin tələblərinə əsasən qadağalar varsa, niyə aidiyyəti qurumlar piyadalar üçün nəzərdə tutulan səkilərin bəzi vətəndaşlar tərəfindən zəbt olunmasına göz yumurlar? Paytaxt üzrə səkilərin zəbt olunması problemi demək olar ki, bütün rayonları əhatə edir. Daha çox isə səkilərin zəbt olunmasını Nəsimi rayonunda müşahidə etdik. Hazırda biz 4-cü mikrorayon ərazisindəyik. Göründüyü kimi burada təkcə səkilər ticarət obyektləri kimi deyil, eyni zamanda yolun hərəkət hissəsində də bu formada satış həyata keçirilir. Burada axı yolun hərəkət hissəsində elə gedirdi maşınlar. Piyada keçidi, həm də yolun hərəkət hissəsi. Çəkmək var. Kim icazə verir sizə burada? Heç kim icazə vermir. Axı səki də olmaz, yolun hərəkət hissəsi də olmaz. Nəsimi rayonu icra hakimiyyəti tərəfindən mütəmadi olaraq bu istiqamətdə mübarizə aparılır. Demək olar ki, biz son vaxtlar ərzində Nəsimi rayonu 28 may dəmir yol vağzalı ətrafında Azad prospekti boyu, 28 may küçəsi boyu, Şəmsi Bədərbəyli və digər əhalinin sıx toplaşdığı ərazilərdə demək olar ki, küçə ticarətini tam ləğv eləmişik. Bununla da bağlı həm Nəsimi rayon polis idarəsi əməkdaşları dəvət olunur, orada inzibati qaydada protokollar tərtib olunur və maksimum dərəcədə çalışırıq ki, bu neqativ hadisələrin qarşısı alınsın. Səkilərin zəbt olunmasının qeyri-qanuni olduğunu ekspertlər də təsdiqləyirlər. Onların qənaətinə görə, piyadaların rahat və maneəsiz hərəkət etmələri üçün şəhər salma və tikinti məcəlləsində səkilər üçün parametrlər nəzərdə tutulub ki, qaydalara görə səkilərlə ticarət obyektləri arasında məsafə ən azı 1,5 metrdən az olmamalıdır. Və burada problemlərdən biri də həm də nəzarətdir. Yolun hərəkət hissəsinə görə məsul qurum Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyidir. Amma səkilərə görə məsul qurum bir də görəcəksiniz gah icra hakimiyyətidir, gah nə Bakı Nəqliyyat Agentliyidir, orada nə isə işlər görür. Hətta bəzilərində ola bilər ki, bələdiyyələrdir. Bax, belə bir nəzarətsizlik, əlaqəsizlik, koordinasiyanın olmaması və s. Bax, bu onu gətirir, çıxarır ki, öz başınaqları revaz verilir. Orada hündür mərtəbəli, səkilərdə hündür mərtəbəli binalar da tikilir. Ticarət obyektləri tərəfindən zəbt olunur, kəsilir, maniyələr qoyulur. Orada ticarət həyata keçirilir, yaşa xidmətləri göstərilir. Yəni, bilirsiniz, səki yox. Onu da deyək ki, səkilərin zəbt edilməsi ilə bağlı yol polisi və digər aidiyyəti qurumların əməkdaşları mütəmadi olaraq reydlər keçirib. Qaydalar pozanlar cərim olunsa da, ancaq nədənsə problemin birdəfəlik həllini həyata keçirməyə nədənsə bəzi qurumlar maraqlı deyirlər. Axı görünən dağa nə bələdçi? Rəşad Bəkiloğlu, Çingiz Cəmal, Space Xəbər.